Salam, kanalıma hoş gelmişsiniz. Ben biyoloji müəllimi Aygün Daşdəmirli. Sizinle bugün mitoz bölünmeye ait bazı testlere ve tapışırıqlara bakacağız. Hem de mesele hallarını eləyəcəyik. Baxaq, çok yubatmadan. Birincidən, diploid kromosomlu canlının somatik hücresinde mitoz bölünmenin anafaza mərhələsində. Atasom kromosomların sayı 84'dür. Həmin canlının dişi qəmitinə qədər kromosom olar. Biz bilirik ki, diploid kromosomlu canlıda somatik hücrədə mitoz bölünmə baş verir və həminki mitoz bölünmə anafaza mərhələsində kromosom yığımı 4N4C şəklindədir. Autosom kromosomlar dediyinə görə biz həmişə deyirik ki, qabağındakı əmsalı çıxırıq. Deməli 4N-4 buradan autosom kromosomun sayı nəyə bərabərdir? 84-ə bərabərdir. Buradan 4N bərabərdir 88 olacaq. 4N bərabərdir 88'e. İndi həmin canlının dişi qamiyyətində nə qədər kromosom olur? Qamiyyətlərdə, yəni cinsiyyət hüceyrələrində haploid kromosom yığımıdır. Yəni N olduğuna görə, biz 4'in 88'e bərabərsə, buradan biz haploid yığım N kromosom dəstini tapacaq ki, 88'i 4'e bölməklə tapacaq ki, 22 kromosom olacaq. Bir də düzgün cavabımız olacaq. Y variantı. Sual 2. Mitoz bölünmə zamanı hansı mərhələdə genlərin sayı artır? Genlərin sayının artması, genlər yerləşir DNT-də. Hansı mərhələdə DNT ikiləşir? DNT-nin reduplikasiyası aiddir insert faza mərhələsinə. Bir də düzgün cavabımız olacaq Y variantı. Sual 3. Mitozun hansı mərhələsində nüvəcik itir, nüvə qılafı həll olur? Mitozun ilkin profaza mərhələsində baş verən bir prosesdir. Biz mərhələlərdə baş verən prosesləri əzbər bilməliyik. Sual 4. Diploid kromosomlu canlının somatik hüceyrəsində mitoz bölünmənin metafaza mərhələsində. Autosom kromosomların sayı 32'dir. Həmin canlının qamiyyətində autosom kromosomların sayı nə qədər olur? Mitoz bölünmənin metafaza mərhələsində kromosom yığımı olacaq 2N4C şəklində. Və burada autosom kromosom dediyinə görə biz yeni 2N-in qabağından bunun qabağındakı əmsala çıxacaq 2N-2 bərabər olacaq 32-yə. Düzdürmü? Buradan tapacaq ki, diploid yığım, yəni 2N bərabərdir 34-ə. 2N-34-ə bərabərdirsə, yəni diploid yığımı 34-dürsə, qamiyyət də haploiddir. N-i soruşur bizdən. N neçə olacaq? N də bərabər olacaq 17-yə. Əgər qamiyyətindəki kromosom yığımı 17-dirsə, autosom dediyinə görə biz yəni bu 1N olduğuna görə N-dən 1 var çıxacaq. Yəni 17-dən 1-i çıxmaqla 16 dənə autosom kromosom sayını tapacaq. Sual 5-ci-də ata dovşanında qamiyyətin autosom kromosom sayı 21-dir. Bu da yenə qamiyyətin autosom kromosom sayı 21-dirsə, deməli neçə imiş ki, ondan bir dənəsini çıxıblar, alıblar 21. Deməli bunun haploid yığımı, yəni qamiyyətin kromosom yığımı 22 imiş ki, buradan bir əmsalını çıxmaqla autosom kromosom sayını 21 alır. Bu orqanizmin bölünən qaraciyər hüceyrəsində, yəni somatik hüceyrədə, anafaza mərhələnin sonunda kromosom sayı neçəyə bərabər olur? Qamiyyəti 22-dir. Deməli, bunun somatik hüceyrəsi 44 olacaq. Somatik hüceyrəsi 44-dürsə, anafaza mərhələsində isə bu 2 dəfə artır. 4N4-dir. Deməli, 4N olmağına görə 44 də 2 dəfə artacaq, olacaq 88. Qamiyyəti 22-dir. Somatik, yəni qaraciyər hüceyrəsi normalda 44-dür. Ancaq anafaza mərhələsində onun miqdarı artır, olur 88. B variantı. 6-cı suala baxırıq. 3 dənə somatik və 1 yumurta hüceyrədə kromosomların cəmi 168-dir. Somatikdə diploid yığımdır, yəni 2N-dir. Yumurta hüceyrəsi haploiddir, N-dir. Bunların cəmi 168-dir. 3 dənə somatikdən 2N-ə vuranda 3 vurulsun 2N. Üstəcək yumurta hüceyrənin kromosom yığımı N bərabər də 168. Biz buradan kromosom yığımını tapa bilərik ki, 6N üstəcək 1N, 7N bərabər də 168. N də bərabərdir 24-ə. Deməli, bunun haploid yığımı 24-dür. Elə spermatozoid da haploid yığımı olduğuna görə, yəni N-i bizdən soruşduğuna görə, spermatozoid olacaq 24.
Yox, əgər somatik hüceyrəni soruşsaydı, biz bunu ikiyə vurardıq. Çünki somatik hüceyrədə diploid yığımdır. Sual 7. Mitozda 2 xromatidli xromosomların bir xromatidli hala keçməsi hansı fazada baş verir? Söhbət gedir ana faza mərhələsindən. Çünki o mərhələdə xromosomların sayı 2 dəfə artır. 8-ci sualda mitoz bölünmənin ana fazasında verilmiş hüceyrənin növə DNT-sinin kütləsi 4.2 vurusun 13-14 qramdır. Yaxşı. Mitoz bölünmənin sonunda əmələ gələn hüceyrələrdən birinin, biri sözünü burada dairəyə alıram, növə DNT-sinin kütləsi nə qədər olacaq? Mitoz bölünmənin ana fazasını yazırıq ki, 4N, 4C və 4D. Telofaza mərhələsinin sonunda, yəni mitoz bölünmənin sonunda əmələ gələn hüceyrələr bu anafazdan sonra telofaza baş verir. Və 2 dənə hüceyrə yaranır. Hər hüceyrə, yəni burada bərabər miqdarda bölünür. Xromosom, xromatid, DNT sayı bərabər miqdarda bölünür. 2-nin 2-si 2-dir, 2-nin 2-si 2-dir. Və hüceyrələrdən birini soruşduğuna görə bizə sadəcə bu lazımdır. Anafazada, yəni bu mərhələdə DNT-nin kütləsi 4-dir, bərabərdir nəyə? 4.2 vur 10^-14. Mitozun sonunda isə bu miqdar necə dəyişir? 4D idi, 2 dəfə azalıb olub 2D. Deməli 4.2 vur 10^-14 2 dəfə azalacaq. Böləcəyik 2-yə, tapacağıq 2.1 vur 10^-14. Niyə variantı? 9-cu sualda əgər hüceyrələrin sayı N-dirsə, hər birində xromosomların diploid dəsti X-dirsə, bu hüceyrələrin mitoz bölünməsindən əmələ gəlmiş hüceyrələrdə cəmi neçə xromosom olar? Burada ən belə diqqət yetirəcəyimiz məqam odur ki, mitoz bölünmədən əmələ gəlmiş hüceyrədə, yəni söhbət gedir 2 dənə hüceyrədən. Mitoz bölünmə zamanı bir ana hüceyrədən 2 dənə qız hüceyrə yaranır. İndi baxırıq, hüceyrələrin sayı N-dir. Yəni mən bilmirəm burada neçə dənə hüceyrədən neçəsi yaranıbdır. N sayda hüceyrə var. Diploid dəsti X-dir. Zaten mitoz bölünmə diploid dəstdən söhbət gedir və diploid dəsti, yəni xromosom dəsti X-dir. Mitoz bölünməsinin əmələ gəlmiş hüceyrədə nə qədər xromosom olacaq? Bir dənə hüceyrədən X-i yarandığına görə, deməli diploid dəstdən 2 dənə hüceyrə vurulsun, 2 dənə yaranan hüceyrə. Başlanğıc hüceyrənin sayı N sayda hüceyrə və onların diploid xromosom yığımı vurulsun X sayda diploid xromosom dəsti. Burada əsas məqsəd nədir? Biz bir hüceyrədən yaranan 2 dənə hüceyrəni bilirik. Yenə yaranan 2 dənə hüceyrə vurulsun başlanğıc hüceyrənin sayı N-dir. 1 dənə ola bilər, 3 dənə ola bilər, 5 dənə ola bilər. Vurulsun başlanğıc hüceyrənin sayı, vurulsun ondakı diploid dəsti, yəni xromosom yığımı vurulsun 2N2. Sadəcə başlanğıc hüceyrə 3 dənə hüceyrə verilibdir və hər birinin xromosom yığımı 46-dır. Mitoz bölünmədən əmələ gəlmiş hüceyrələr nə qədər olacaq? 2-ni vuracağıq. 3 dənə başlanğıc hüceyrə alınacaq 6 dənə hüceyrə. 6 hüceyrədə də hərəsindən 46 xromosom yığımından indi cavabını burada tapacağıq. Yolu bu cürdür, gedişatı bu cürdür. 10-cuya baxırıq. İnterfazadan başlayaraq mitozun sonuna qədər hüceyrədə baş verən aşağıdakı proseslərin baş vermə ardıcılığını göstərin. Biz hansını da hansı mərhələyə aiddirsə onu qeyd etdik. DNT-nin ikiləşməsi və ATF sintezi. İnterfaza. Xromosomal sitoplazmada sərbəst yerləşməsi profaza, çünki nüvə qılafı həll olur, sərbəst şəkildə sitoplazmada yerləşirlər. Xromosom sayının artması anafaza mərhələsində. Hüceyrə sayının artması baş verir telofazada və tərtiblənin sintromerləri birləşməsi baş verir metafazada. Sitoplazmanın bölünməsi telofazanın ilkin mərhələsidir. Hüceyrə sayının artması telofaza 2 yazıram buradan, bunu isə telofaza 1 kimi qeyd edirəm. Deməli, interfaza 1, sonra baş verəcək profaza 2, baş verəcək metafaza 5, sonra anafaza 3, telofaza 1 6-cıda və telofaza 2 4-cüdə. Ardıcılıq bu cür olacaq. Mitoz bölünmədə bütün mərhələlərin fazalarını əzbəri bilməliyik. Hansında xromosom yığımı, xromatid yığımı nə qədərdirsə əzbər şəkildə bilib məsələləri tətbiq eləməliyik. Bu qədər hələlik. Allah amanda.